şiddetli tıxır biri zay. Məni deyit tütəmiz adamların biri say. Tanımadınız mı məni, mənəm epi ay. Tanrı güc verdi ki mənə repi ay ay. Dostum biri keyfiyyətli tıxır biri zay. Məni deyit tütəmiz adamların biri say. Tanımadınız mı məni, mənəm epi ay. Tanrı güc verdi ki mənə repi ay ay. Qızı gördün eşkin dindi, izleyicisi 500 mindi. Sən qıza mesaj yazdın, mən yazdığımı sildim. O qız məndən birdi, onun evi evimdi. Mən bunlara sahibəm, soruş hepi kimdi, hepi kimdi. Ey, özünə sual ver birincidən. Reytingə baxanda birinci mən. Hansı ki səni çox incidən. Sənə hörmət edər tolik bilən. Alan olsun bu yolda bu qətlisən. Aqsaqqalam, tuning olunmuş nolun bilən mən, yolun bilən. Rapin dəlidir, rapin dəqiq dəli. Rapini dəriqatı qırıb döküb barikatı. Qarabağ atına rəqib təlimatı. Oxumamısan heç təlimatı. Azrəfdə niyəsə panikadı. Baxırsan yarısı əs rap elir, yarısı şəhərdə barikadı. Başa düşməmişsən hələ hepi kimdi əzizim. Küçələrdə əlizim, keçərək küçədə əlizim. Düşüb dəniz qırağına izləyirəm dənizi. Biz anarkaman deyənlər, biz Xəzər qədər təmizim. 100 dollar ətir aldım, çoxsu xoşuma gəlmədi. Neçə qadınla bir göldüm, çoxsu xoşuma gəlmədi. Hepi təzə trek yazıb, eşitmisiz uşaqlar. Nəqarəti çox bombadı, versi xoşuma gəlmədi. Qızı gördün, eşkin dindi, izleyicisi 500 mindi. Sən qıza mesaj yazdın, mən yazdığımı sildim. O qız məndən birdi, onun evi evimdi. Mən bunlara sahibəm, soruş hepi kimdi, hepi kimdi. Epi Nərmanovda it döyüşdürür. Qızları görüşünə çağırır, amma yana da getmir görüş günü. Eqondan soruş görüşümür, mən söyürəm söyəndə söyüşümü. Başın qaçıb, ala dəlisən sən, Bakı gözlüyür mənim geri dönüşümü. Yazarsan homi, qazanmaq homi, epi burada təbii ki qazanır. Yazırıq, yazarıq yazmağına, bu cəmiyyətdən nə kimi...